Manipulyasiyasız satış mümkün deyil. Gəlin bunu qəbul edək. Manipulyasiya sözü latın sözüdür və manipulus sözündən götürülüb. Sözün kökü isə manusdur. Əl mənasını verir. Yarandığı ilkin dövrlərdə sadəcə olaraq sözün istifadə məqsədi hər hansı bir hadisəyə fiziki olaraq əl ilə müdaxilə etmək və idarə etmək deməy idi. İkinci məsələ isə alıcı psixologiyasıdır. Alıcı psixologiyası altında biz sizinlə inanc və seçim çoxluğuna toxunacağıq. Baxın, bəzən elə olur ki, hətta məhsullar yaxşı belə olsa, müştərin özündə yanlış inanclar formalaşıb. Yəni kənar təsirlərə məruz qalıb olan adam və hər hansı bir məhsulla bağlı yanlış inanclar var. Və düşünür ki, o məhsul yaxşı bir məhsul deyil. Daha sonra isə seçim çoxluğu məsələsi var. Baxın, külümüzdə internet alıcı rəncatandır və demək olar ki, bu gün səninlə mənimlə danışan müştəri səndən və məndən öncə ən azı bir 10-15 nəfərlə danışıb və məhsulla bağlı yaxşı və yaxud da pis məlumatlar alıb. Yəni məlumatla yüklənib adam artıq. Dilimizdə çox gözəl bir ifadə var, deyir Hazır pazla çıxardılar. Yenə yəni, o yanlış məlumata məruz qalmış insana artıq mən məcburam ki, onun fikirlərinə müdaxilə edeyim, bir növ əl ilə məcazi mənada idarə edeyim ki, onu mən doğru yola gətirə bilim. Əks halda sadəcə olaraq pişin-pişin eləməklə, normal danışmaqla biz müştərilərin inanclarını heç vaxt dəyişə bilmərik. Mən məcburam ki, elə sözlərdən istifadə edim, elə suallar verim və elə tonda danışım ki, adam desin ki, "Ha, hə, belə baxanda əslində sən düz deyilsə, mən indi gələn yanlış fikirləşmişəm." Çünki satış adamı olaraq həm də mənim ilkin məqsədim sırf məhsul satmaq deyil, müştəriyə uyğun və ona fayda verəcək məhsulu təqdim etməkdir. Ona görə də satışda manipulyasiya əslində pis bir şey deyil. Sadəcə olaraq manipulyasiya həm də o deməkdir ki, müştərinin beynində yaranmış yanlış inancı və yoxsa yanlış hərnəsisə hadisəni əl ilə, məcazi mənada müdaxilə eləyərək yanlışdan doğru istiqamətinə çevirməkdir. Əks halda nə məhsul satış edə biləcəyin nə də olacaq.